Azərbaycan oftalmologiya elminin ən görkəmli nümayəndələrindən biri Professor Nazim Əfəndiyev olub. O, ölkəmizdə gözün mikrocərrahiyyəsi üsullarını ilk dəfə tədqiq edib. Görkəmli alim katarakta, glaukoma, göz iltihabı xəstəliklərinə qarşı minlərlə uğurlu əməliyyat həyata keçirib. Nazim Əfəndiyevin işləri təkcə əməliyyat masasında bitmirdi, o həm də cərrahiyyə işinin təşkilini həyata keçirirdi. Görkəmli həkim uzun müddət oftalmologiya institutuna rəhbərliyə edib, o təcrübələrini yeni həkimlərlə də bölüşürdü. Professor Nazim Əfəndiyevin birbaşa rəhbərliyi altında göz almasının mikrocərrahiyyəsi sahəsində onlarla yeni mütəxəssis yetişmişdi. Görkəmli alim ümumilikdə oftalmologiya sahəsində 150-dən çox elmi əsərin və 3 ixtiranın müəllifi olub.